Xan erası bitməmişdən əvvəl Xanzadə Seymur Əfəndi hansısa məclisdə olursa olsun həmişə yuxarı başda oturardı. İndi isə onu masanın yan tərəfinə atıblar. Bu fikirləri Seymur Talıbovun yaxınları ilə birlikdə çəkdiyi fotoşəkilə münasibəti zamanı jurnalist Heydər Oğuz öz Facebook hesabında bildirib. Masanın başında isə bacanağı Hümbət və sürücüsü Həsən oturub. Vəzifədən düşən kimi insanı sürücü belə arxa plana keçirir deyə o əlavə edib qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun istefasından sonra onun kiçik oğlu Seymur Talıbov bir dəfə görüntülənmişdi. Onun Naxçıvan şəhərində çəkilmiş qısa videosu mediada yayılmışdı.